Mən 28 il öncə mən məcburən tərk eləmişdim. Onda mənim uşaq idim. Yay ayları idi. Mən gələndə də dostlarıma dedim. Və həmin 28 ildən sonra mən həmin yolu geri qayıdıram. Duyğularımı heç cür dilə gətirə bilmirəm. Heç cür. Qəhər məni o qədər boğub ki, boğazım tutulub, boğazım dolub. Abadlıq işlərini görəndə qürur verici bir hissdir. Çox qürurlandıq, çox sevindik. Əlbəttə ki, kövrəldik, ağladıq. Bu sevinç göz yaşlarıdır. Ülviyə Nəcəfova əslən Xocavəndi Naxullu kəndindəndir. Deyir ki, Qarabağ münaqişəsi başlayanda onun 8 yaşı olub. Hazırda isə İsveçdə Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq üçün dərnək yaradıb. 8 yaşında məcburi köçkün düşdüyü Qarabağa indi diaspora üzvü kimi dönüb. Onunla bərabər digər ölkələrdən gələn diaspora üzvləri də Şuşaya səfərdən duyğulandılar. Nə xoş ki bizə, nə qürurlu ki bizə, bizlər xaricdə yaşayan Azərbaycanlılar bugün Şuşamızdayıq, doğma torpağımız Şuşamızdayıq. Biz hər zaman xaricdə yaşayan Azərbaycanlılar Ali Baş Komandanın çıxışlarını izləyərkən, onun göstərdiyi dəmir yumruğu görərkən, biz bu dəmir yumruğu həmişə xaricdə yaşayan Azərbaycanlıların həmrəylik simvolu kimi qəbul edirdik. Bugün bura gəldik, duyğularımız aşıb daşır. Yəni bu mühtəşəm duyğu yaşayacağımız bizə, özümüzə də bir sürpriz oldu. Əgər bilsəydik, yəni İsveçdən çıxanda bilsəydik, tam başqa şəkildə hazırlaşardıq. Oradan özümüzlə kameralar getirərdik, oradakı İsveçli dostlarımıza xəbər verərdik. Bura gələndən sonra komitə bunu təşkil elədik. Sərhədlərin açılması xaricdə yaşayan onlarla soydaşlarımızın yay tətilini Azərbaycanda keçirməsinə şərait yaradıb. Diaspor nümayəndələrinin eyni vaxtda vətəndə olmalarını nəzərə alaraq Diasporla İş üzrə Dövlət Komitəsi onların Şuşaya səfərlərini təşkil edib. Diaspora üzvlərinin Şuşaya səfəri biz dəmir yumruğun gücü ilə Şuşadayıq şuarı altında reallaşıb. Azərbaycan diaspor tarixinin ən mühüm tədbirlərindən biri hesab edilən bu səfəri qonaqlar çox yüksək dəyərləndirdilər. İnsanların çoxu heç Şuşanı görməyən adamlardır, Qarabağı görməyən adamlardır, bir qismi xaricdə doğulan insanlardır. Onlar erməni vandalizminin şahidi oldular. Həm Şuşanın gözəlliyinin şahidi oldular, həm erməni vandalizminin şahidi oldular, həm də Azərbaycandakı dəmir yumruğun gücünün şahidi oldular. Səfər çərçivəsində diaspor nümayəndələri Azərbaycan mədəniyyət paytaxtı Şuşa şəhərinin baş meydanı, bazarbaşını, cıdırdüsünü, erməni vandalizmini məruz qalmış güllələmiş heykəllərini olduğu meydanı, Şuşa bəyannaməsinin imzalandığı məkanı, Xuşudbanı Natavanın evini, Xanqızı bulağını, Gəncə qapısını, saatlı aşağı və yuxarı Gövhər Ağa məscidlərini və digər mühüm yerləri ziyarət ediblər. Səfərdə 24 ölkədən gələn 72 nəfər iştirak edib. Daşqın Abdullayev, Elşən Əhmədov, Nərmin İbrahimova, Şuşa.